Coşmuş Gürcistanlı canımız, var bizim atanımız. Yiyip içey dostlar, daralmasın kanımız. Gürcistanlı canımız, ortalı ünvanımız. Yiyip içey dostlar, daralmasın kanımız. Haydi maşallah. Haydi maşallah. Səhnəmiz bitdi. İndi gözləmə vaxtımızdır. Başqa sənət yoldaşlarımız var, onlar ifa edir. Pijamalarımı geyinib oturmuşam. Normalda mən əgər bütün məclis qalıramsa 2 geyim dəyişirəm. Bunu mən indi etmirəm. İlk səhnəyə gəldiyim gündən edirəm. Sevirəm yəni səhnədə fərqli görünməyi. Hər çıxışda eyni qalmağı sevirəm. Bacardığım qədər çalışıram ki 2-3 dənə geyim götürüm özümlə. Əgər çamadanda yer varsa. Amma çox zaman öyle olur. İstəyirəm vloglara başlayayım, çəkim. Bu arada bilirsiniz də vlogdur, nə bilim dublajlardır. Bunları ilk öncə mən eləmişim. Onda nə TikTok var idi, nə heç nə. İndi bütün müğənnilərə vlog çəkim. Nə fikirləşirəm, amma biraz başqa cür istəyirəm. ASMR tərzi bir şeylər istəyirəm. Nəsə, Instagramda aktiv olacağım bundan sonra. Əslində çox maraqlı vloglar çəkmişik. Evlə bağlı, sevgi ilə, evlə, kosmetikalarla, makyajla çox qəşəng şeylər çəkmişik. Amma burada VPN işləmir deyə, daha doğrusu internetlərdə problem olur deyə paylaşım edə bilmirəm. Amma inşallah Bakıya gələn kimi ard-arda bu ay Instagram çox aktiv olacaq və çox maraqlı kontentlər var.